Deməli, sevirəm adlı bir şeydi. Ulan 14 yaşında yazdım. Onun devresi zahmet olmasa değil. Ben romanıma böyle. Zahmet olmasa. Yaddaşı unikaldı mı? Bilmem, unikaldı. Ben yaddaşım son. 14 yaşında yazılmış şiir ne olur ama kulak asın. Ama Ay güneşle yatmayıp güneşle oyanan kız. Dilim topuklarında karşımda dayanan kız. Senin en çok sevdiğin bu hayatı seviyorum. Köksü milyon yıldızlı, yaşanlı, güneşli kainatı seviyorum. Kalbinde kara tutan o sonsuz dilekleri, tellerini yağlayan hazin kürekleri, seninle birge gelen, deyip gülen kızları, evimizin tuşundan sonsuz göylerde yaran o parlak yıldızları, xəzan vaxtı baxsanda yine bir dökülen yarpaqları sevirəm. Senin könül verdiğin can dermanı getiren torpaqları sevirəm. Qəlbinə həmdəm olan sirdaşını sevirəm. O dədəni, nənəni, qardaşını sevirəm. Görürsən mi gözəl qız, neçanızı sevirəm. O daşlı, o kəsəli bıçağınızı sevirəm. Sağ ol. Evimizin başına benim kimi dolanan bağrını da sevirəm. Keçən il baxşanızda beni dilim kəlsən can, ağrını da sevirəm. Qonşunuzda yaşayan, o sifəti qırışmış, o dişləri tökülmüş Karnını ağrını da da sevirəm. seviyorum. Hərdən beni duyur, gözümə düz baxmayan gözünü da sevirəm. Məndən incimə ay qız, laf ürəyimə od vuran sözünü də sevirəm. Məndən incimə ay qız, yeri gəlib deyəcəm belə, özünü də sevirəm, özünü də. Sana kızı kesin. Yok.